Neçə gündür ki, hamı Tünzalə Əliyevanın topuş bacımızın səhhəti ilə bağlı maraqlanırlar, mənə zənglər də gəlir. Əməkdar artist Tünzalə Əliyevanın səhhətində yenidən problem yaranıb. Bu barədə aktrisa Ülviyə Əliyeva məlumat yayıb. 2-3 gün öncə həkimdə oldum. Analizdən cavabı budur ki, o bildirib ki, həmkarının vəziyyəti yaxşı deyil. 2-3 gün əvvəl analizlərinin cavabı çıxdı. Artıq beynində xərçəng aşkarlanıb. Hamınızdan Tünzalə üçün dua istəyirəm. İnşallah Allah onu övladına bağışlayar. Bugün yenidən analiz verdi. Təkrar şüa qəbul etməyə başlayacaq. Qeyd edək ki, xəstəlik daha əvvəl aktrisanın daxili orqanlarına yayılmışdı. Artıq xərçəng beynindədir, metastazı beynə verib. Sadəcə olaraq hamınızdan dua istəyirəm. Tünzalə üçün dua istəyirəm ki, Allah sevdi, istədi alimi Alim Qasımov etdi. Alim adi bir fəhlə olacaqdı. Bu sözləri həmin zaur verilişində xalq artisti Alim Qasımov deyib. O, sənət fəaliyyətində gecə-gündüz əziyyət çəkdiyini söyləyib. Alim Qasımov öyrəndi, tamahını az etdi. Onun dalınca getmədi. Məsələn, məni toylara çağırırdılar. Deyirdim, həmin gün filan yerdə məclisdəyim. O deyilənlərlə getsəm, indi qəbirsanlıqda idim. Çalışıram ki, özüm özümə hörmət edim, qayğıma qalım. Xanımım da qulluq edir. Çalışır ki, xəstə yatağına düşməyim. Bilir ki, mən xəstələnəndə əsəbi oluram.